Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Aynur Dadaşova öz sosial şəbəkə hesabından etdiyi paylaşımla diqqət çəkib. Millaz xəbər verir ki, müğənni qızı ilə birlikdə hicabda olan görüntülərini paylaşıb. Aynur paylaşımına cüməniz mübarək, Allah dualarınızı qəbul etsin sözlərini yazıb. Sözü gedən foto görüntüləri sizlərə təqdim edirik. Buyurun, xoş izləmələr. Kanalımıza abunə olub dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.